Ə, sözün gücü ümumiyyətlə ə, lap təqədim zamanlardan insanlara məlumdur. Söz vasitəsilə insan məyus ola bilər, söz vasitəsilə insan xoşbəxt ola bilər. Söz vasitəsilə insan uğur qazana bilər, söz vasitəsilə isə insan uğursuzluğa düşə bilər. Söz o vaxt güvətli olur ki, o birbaşa olaraq şuur altına təsir eləsin və şuur altı hissiyatları oyatsın. Və emosional vəziyyətdə insana o sözü demək ə e, o e, şeyin həyata keçməsini bir o qədər də gücləndirir və söz bir də o vaxt güclü olur ki, insan sadəcə olaraq normal gündə, normal zamanda işlətdiyi bir şeyin kənarına çıxsın. Məsələn, çox zaman biz gedirik hər hansı bir necə deyirlər, e, dükana və yax da necə deyirlər, bərbərə gedirik saçımızı qıxdırmağa. Saçımızı qıxdıqdan sonra həmişə bizə deyirlər, qonaq ola bilərsiz. Biz söyssük ki, o proqram onu tələb edir ki, deyirik ki, məsəl üçün, yox, çox sağ olun. Amma birdən birə desək ki, bəli qonaq oluram. Siz yonda fikir verə bilərsiniz ki, onların reaksiyaları necə olacaq. Çünki artıq bu normal bir alanın dışına, yəni xaricinə çıxmaq kimi bir şeydir. Söz insanın şuur altında təsir olunanda daha güclü olur. Söz e, sadəcə insanın proqramlı qıranda daha güclü olur. Və bəzi tarixi şəxsiyyətlər də özləri bilmədən bu texnikalardan istifadə edirdilər.